Selam, hoş geldiniz. Selam. Çok sağ ol. Bugün canlı yayında konuklarımız Müslüm Rüstemoğlu ve Büşra Selim oldu. Ve mevzumuz bizneslerde ağırlıktı. İlk önce teşekkür ederim. Davetimizi kabul edip bugün buraya Çok gelmişsiniz. sağ ol. Çok sağ ol. Ben bir neçe sual hazırlamışam bugün bu mevzuda. Suallara geçmemişten evvel herhangi bir geyiğiniz varsa bildirebilirsiniz ve ben suallara geçip edeceğim. Geldiğimiz olar ki, yəqin ki izləyicilər də komment hissələr, sualları yazacaqlar. Mümkün qədər asan suallar yazsınlar ki, cavablandıra bilir. Əla, buyurun. Mən də öz növbəmdə sizə təşəkkürümü bildirirəm ki, bu mövzunu açmışsınız və bu günləri belə deyə bilir, dəvət etmişsiniz. Çətin sualları öz üzərimə götürürəm, müsahibələrin narahat olmasın. Bir tər, həmşə kimi, əladan çıxarım. Əyvallah, təşəkkür edirəm sizə. O zaman ilk sualım belə olacaq. Audit nədir? Kimə mi bağlayırsınız? Kim istəsə başlayalım. Hər ikisində təbii ki. Auditin müxtəlif təriflər vermək olar. Əslində, audit nədir? Audit fəaliyyəti nədir? Audit ümumiyyətlə lazımdır mı? Daha sadə formada auditə biz yoxlama deyə bilərik. Audit bir növ sahibkarın öz biznes fəaliyyətində sığortasıdır. Yəni, hər bir sahibkar biznesin ayrı-ayrı strukturlarında, biznes proseslərinin necə təşkil olunmasını kənar şəxs, yəni iş icraçıları bir tərəf kimi baxaq, sahibkar ikinci tərəf və auditə üçüncü tərəf kimi baxsaq, üçüncü tərəf vasitəsi ilə proseslərin yoxlanması, nəzarət olunması, belə deyək, biznes proseslərinin təşkilinin effektivliyi və s. artıra bilər. Bu canlı yayın başlamaq üçün qabaq da üstün müzakirə edəndə dedim ki, təbii ki, biz auditor olduğumuz üçün auditin ən vacib sahə olduğunu qarşı tərəfə çatdıracaq. Yəni, deyəsiyik ki, özümüz auditoruq deyə belə düşünürük ki, əslində, biznesləri, xüsusən orta və daha iri biznes sahələrini auditsiz təsəvvür etmək olmaz. Mütləq kənar baxış olmalıdır, mütləq nəzarət mexanizmləri qurulmalıdır və o mexanizmlərin yoxlaması auditi həyata keçirilməlidir. Əla, təşəkkür edirəm, Samir müəllim. Buyurun. Belə deyək, Samir müəllim qeyd elədi ki, auditlə bağlı müxtəlif təriflər var. Daxili audit üzrə standartlar var. Orada verilən bir tərif haqqında və indi qədər məlumat vermək istəyərdim. Daxili auditlərin institutunun verdiyi tərif belə deyil, biraz uzundur. Yəni, əvvəldən axıra çatana qədər cümlənin əvvəli unudulur. Ona görə onun mənası əsas mənasını izah etmək istəyərdim. Yəni, hər bir biznesdə müəyyən bir məqsədi var və həmin məqsədə çatmaq lazımdır. Onun üçün də management müəyyən komanda qurur və müəyyən işlər görür və bu məqsədə çatmaq üçün bizə dedikdə, fəaliyyət zamanı müəyyən maniyyələr yaranır. Onlara da risklər deyilir. Və həmin risklərin də qarşısını almaq üçün şirkət nəzarət sistemləri formalaşdırır və korporativ idarə etmə funksiyasını qurur. Daxili auditin də məqsədi müstəqil tərəf olaraq, bu işləri icra edəməyən bir tərəf olaraq həmin o hədəflərə çatmaq üçün ortada olan o risklərin qarşısını almaq üçün qurulan bu nəzarət funksiyalarının nə qədər effektiv olduğunu, nə qədər səmərəli olduğunu qiymətləndirmək. Bu həm nəzarət funksiyalarına bağlı, həm risklərlə bağlı, həm də idarə etmək, korporativ idarə etmək ilə bağlı eyni işi dəyərləndirir, qiymətləndirir və öz tövsiyəsini bildirir. Əla, təşəkkür edirəm hər birinizdən. Növbəti sualım olacaq, yəni bir qədər açıqladınız, amma tam ətraflı izah üçün auditin məqsədi və vəzifələri nədən ibarətdir? Əslində, məqsəd vəzifələrinə müəyyən qədər elə auditin tərifində deyək, toxundu. Təsadüfi deyil ki, audit strukturu birbaşa sahibkara tabi edilir. Burada da məqsəd odur ki, auditi digər strukturlardan asılı vəziyyətə salmasınlar və onların auditə təsir imkanlarını yoxa çevirmək üçün, ümumiyyətlə, digər strukturlara auditə təsir eləməmək üçün, onun
hazırlayacağı hesabata, rəyə mənfi təsir eləməmək üçün birbaşa sahibkara tabi edirlər. Auditin vəzifəsi də odur ki, etibarlı, dəqiq hesabat hazırlayaraq, biznes prosesində baş verən nöqsanları qeyd edərək, eyni zamanda öz tövsiyələrini həmin hesabat təşkil etdirərək sahibkara təqdim eləməkdir. Təbii ki, bu ilə də auditin işi yekunlaşmır. Hesabat təqdim olunandan sonra, öz tövsiyələrini verəndən sonra həmin tövsiyələrin icrasını nəzarət eləmək də auditin üzərində düşür. Mütəmadi olaraq sahibkara məlumat verir ki, tapılmış nöqsanlar aradan qaldırıldı mı, verilmiş tövsiyələr icra edildi mi və s. belə axır. Belə deyil, auditin əsas vəzifəsi biznesin sağlamlaşdırılması, biznesin risklərdən, biznesin risklərinin minimuma endirilməsi. Təbii ki, buna uyğun risk komitəsi də yaradırlar bir çox şirkətlərdə. Dolayısıyla onların işləri hardasa uyğun gəlir, amma bir çox şirkətlərdə ümumiyyətlə risk komitəsi olmur. O işləri də audit icra edir. Bir növ sahibkarı sənin risklərdən sığortalayırıq, problemləri, nöqsanları, çatışmazlıqları istiqamətdə öz tövsiyələrimizi veririk. Amma sən, belə deyək də, öz fikrini biznesin inkişafına, biznesin genişləndirilməsinə rahat şəkildə yönləndirə bilərsin. Əsas məqsəd, dediyim kimi, xilasə, üçüncü dəfə toxunuram eyni fikrə, sahibkara kömək eləmək, sahibkarın işini mümkünləşdirməkdir. Əla, təşəkkür edirəm. Azərbaycanda adətən audit deyəndə iki adam yada düşür. Birincisi, maliyyəni gəlib sənədləri yoxlayan və ikincisi də gedib ambarı, kassanı sayan və yaxud da ki, əsas vəsaitləri sayan. Yəni, belə deyək də, yəni, ağla gələn bu iki funksiya əslində auditin görməli olduğu işdə, üç işdən, belə deyək, əsas işdən ikisini əhatə edir. Biri maliyyə auditidir, hansı ki, gedib həmişə mühasibatlıqla, maliyyə departamentin əməkdaşlarına bir yerdə yoxlamalar aparırlar, daha doğrusu onları yoxlayırlar. İkincisi isə aktivlərin qorunmasını bir növ yoxlamaq. Həqiqətən əmin olsunlar ki, hər hansı bir şirkətin pulu və yaxud da ki, inventarı və yaxud da ki, əsas vəsaitləri həqiqətən düzgün formatda qorunur və orada itki olma ehtimalı azdır. Üçüncü məsələ isə əməliyyatların effektivliyi və səmərəliliyidir. Yəni, biz hər hansı bir işi görə bilərik, amma onu biz nə qədər effektiv və yaxud da ki, səmərəli həyata keçiririk, bu artıq sual altındadır. Yəni, kimlərsə gəlib hər hansı bir işi görüb, yekun hədəfə çatırlar, gətirirlər ki, biz bu işi həyata keçirdik. Məsəl üçün, hər hansı bir satış eləmək lazımdır. Satış hədəfinə biz nail olduq. Bu, effektivdir, çünki hədəfə çatıldı. Ancaq nə qədər səmərəlidir, biz onu daha az xərclə həyata keçirə bilərdik, daha qısa vaxt həyata keçirə bilərdik və yaxud ki, daha az resurslarla edə bilərdik. Bu isə artıq onun səmərəliliyini ölçür. Bəzən isə olur ki, ümumiyyətlə, heç effektivlik olur, yəni hədəfə də çatılmır. Ona görə də daxili auditorun digər bir işi isə gəlib sırf bu effektivliyi və əməliyyatlarda olan effektivliyi və səmərəliliyi qiymətləndirməkdir. Mən bir əlavə edeyim Müslümanın fikrinə. Əslində, reallıqda auditora şirkət daxilində bütün strukturlara audit eləmək tapışırmış. Yəni, nəinki maliyyə strukturu, nəinki ambar və biznes proseslərinin səmərəli effektiv olduğu, yəni, hüquq şöbəsində yoxluyur, insan resurslarında yoxluyur. Ona görə, daxili auditorlara tələblər həm də çox yüksək olur. Yəni, bütün sahəni demək olar ki, bilməlidirlər. Yəni, insan resurslarını gibi yoxlayan bir qadr təbii ki, məlumatda olmalıdır ki, burada proseslər necə təşkil olunmalıdır. Daxili auditin imkanlarından həmişə maksimum səviyyədə yararlanmağa çalışırlar. Dediyim ki, nəinki Müslümanın saydığı sahələ, bütün sahələri, mən öz praktikamızdan deyək ki, biz yoxlamada adətən bütün sahələri yoxlayırıq. Bəzən Mr. Shopper deyilən bir bələdçi sistemi var ki, hansı ki, xidmətlərin keyfiyyətini yoxlayırıq.
saxlamaq üçün kənar şəxsin cəlb olunmasıdır. Audit ona da cəlb olunur. Elə olub ki, özümüz müştəri kimi yaxınlaşmışıq. Elə olub ki, o xidmətin tətbiqini audit olaraq özümüz təşkil eləmişik ki, müştəri xidmətlərinin keyfiyyətini ölçək. Nəinki məhsulların keyfiyyətini, həm də xidmətlərin keyfiyyətini ölçək. Ona görə audit bütün sahələrdə işləməyə məcburdur, belə deyək. Vəzifələri də məhdudlaşmış. Bu sahələrdə mütləq olmalıdır. Yəni, Mr. Shopper kimi qeyd elədiyimiz əslində bu operational audit deyilir əməliyyatlarına. Onun özü də yəni, bu auditin bir hissəsidir. Yəni, orada çox geniş ola bilər. Ona görə sırf o auditorun özünün bir növ fantaziyasından da asılıdır. Necə yoxlayacaqdır, hansı metodlardan istifadə edəcəkdir. Və bir də ümumiyyətlə, bazarda olan bir praktikadan asılıdır ki, həngi çox tətbiq edilən vasitələr hansıdırsa, o reklamlardan istifadə edilir. Təşəkkür edirəm hər birinizdə. Sərvan Aslanov yazdıq. Salamlar, dəyərli mütəxəssislər. Sənay Paşayev yazdıq. Hər iki qonağı salamlayıram. Çox gözəl mövzuya toxunulub. Salam, bu salam əlimədir. Audit və təftişin oxşar və fərqli cəhətləri nələrdir? İkinci sualım. Performans auditin aparılmasında 3E-nin ekonomi, efficiency, effectiveness eyni vaxtda aparılması nə dərəcədə mümkündür? Öncədən təşəkkür edirəm. Sualların hamısı mənim bağlıyam. Daxil auditlə təftişin fərqindeyim. Xüsusən böyük şirkətlərdə xidmətlərin hər ikisi təşkil olunur. Təftiş məhdud audit xidmətini həyata keçirir. Adətən təftiş müəyyən biznes sahələrində davamlı fəaliyyəti yoxlayan bir orqandır. Audit qədər effektiv, audit qədər səmərəli deyil. Adətən Azərbaycan reallığında deyir ki, təftiş məsələn mağaza sektoru olan, ambar, geniş ambar ambarları olan bizneslərdə təftişi müəyyən edirlər ki, hansısa biznes proseslərinin icra olunması zamanı orada iştirak eləsin, kənar bir adam kimi, kənar bir baxış kimi və yaxud səyyar bizneslərdə, səyyar formada, məsələn, o mağaza dediyimiz mağazaların təftişini həyata keçirsin. Şəxs olaraq da təftişçi ilə auditorun kvalifikasiyaları çox fərqlidir. Auditor bəyat edilmiş kimi, adətən universal adamlar olur. Bütün sahələri bilməlidirlər ki, həmin sahələr üzrə rəy bildirə bilsinlər. Təftiş yox, təftiş daha çox hansı sahəyə nəzarəti həyata keçirdir. Nəinki yoxlamalar aparıb, onlar əsasında belə deyək, rəy bildirir. Dediyim kimi, böyük şirkətlərdə xüsusilə təftiş strukturları yaradılır. Bir çox şirkətlərdə təftişlə audit qarşı salınır. Hər kəs təftişə niyəsə audit deyir. Amma çox fərqli strukturdur. Xüsusən qarışdırmamaq lazımdır. Auditorun belə deyək, bacarıqlarını, biliklərini təftişçidən tələb etmək ehtiyac olmazdı. Qədər. Təftişlə auditlər haqqında hörmətli Sənan Paşayevə müəyyən bir açıqlama mən də vermək istəyərdim. Əslində bizim Azərbaycan bazarında olan təftiş anlayışı Vüsal müəllim qeyd elədiyi kimi sırf ambar sayımları, kassa sayımları və əsas vəsaitdir. Və bir də müştərilərlə üzləşmələrin aparılmasıdır. Amma bu digər tərəfdən isə bir alt fərqidir. Bu işləri əslində audit də görür. Amma auditin gördüyü işin sadəcə olaraq o 5-10%-ni təşkil edir. Ona görə belə deyək də, bunları əgər məhdud işi görürlərsə, adətən elə bunun adını təftiş qoyurlar. Amma audit, bəzən onlara amma eyni qaydada audit də deyilir. Biraz daha genişləndirəndə onu niyəsə görə audit adlandırırlar. Amma bir məsələ də var ki, misal üçün, sığorta şirkətləri haqqında qanun var, Maliyyə Nazirliyinin qanunu var. Orada audit komitəsi deyilən bir anlayış yoxdur. Orada təftiş komissiyası var.
Yəni orada da təftiş komissiyası deyəndə, orada da yəni bizim indi danışdığımız audit funksiyasından söhbət gedir. Onlar müstəqil olmalıdır, müşahidə şurasından tabi olmalıdırlar, şirkətin bütün struktur bölmələrini yoxlamalıdırlar. Yəni orada da artıq təftiş adı təftiş olsa belə yenə auditin gördüyü işi görürlər. Ona görə belə deyək də, bu heç bir standartda və yaxud da ki, heç bir qanunda təftişlə audit bölünməlidir deyilən bir qayda yoxdur. Amma sadəcə olaraq bazarın reallığı ondan ibarət ki, təftişin gördüyü əsas işlər ambar yoxlamaları, kassa sayımları, üzləşmələr. Auditin gördüyü iş isə daha çox digər departamentlərin gördüyü fəaliyyətin yoxlanması və proseslərin anlarının optimallaşdırılmasıdır. Hala, təşəkkür edirəm. Digər sualı performans auditin aparılmasında 3D-nin eyni vaxtda aparılması nə dərəcədə mümkündür? 3D-nin? Bəli, 3E, ekonomi, efficiency, effectiveness. Üçüncü nədir? Efficiency, effectiveness. Ekonomi. Hə, performans auditin aparılmasında nə qədərdir? Nə dərəcədə mümkündür? 3E-ni, yəni bunların üçünün bir yerdə aparılması nə dərəcədə mümkündür? Mən yəni sualı belə anladım ki, yəni nəzərdə tutulur. Mən başa düşdüyüm formada cavablandırayım. Ümumiyyətlə, Sənay bəyin sualı daha çox qlobal iqtisadiyyatlarda nəzərdə tutulmuş audit yanaşmasıdır. Söhbət iqtisadiyyatdan, effektivlikdən və səmərəlilikdən gedir. Hansı ki, bunların üçünün bir arada birləşməsindən də üçü, belə deyil, üçünün bircə təzahüründən formalaşmış auditdən gedir söhbət. Reallıqda hal-hazır ki, bazarımızda təbii ki, bunların bircə təzahüründən auditin reallaşması mümkün deyil. Biz bayaq Müslüm müəllimdən audit audit departamentinin əsasından məsələ müzakirə edəndə fikir mübadiləsi aparanda dedik ki, belə, məsələn, şirkətlərdə mütləq qaydada hər departamentin öz fəaliyyətinə elətdirən əsasnamələri olmalıdır. Amma o ümumiyyətlə lazımdırmı? Bu sualı birbirimizə verdik. Bəlkə də böyük strukturlarda lazımdır ki, hər kəs öz fəaliyyətinin tənzimlənməsini orada əsasnamada qeyd olmuş bəndlər üzrə həyata keçirsin. Amma xüsusilə kiçik strukturlarda heyəti daha kiçik olan, yəni audit heyəti daha kiçik olan, daha az sayda işçilərdən təşkil olmuş şirkətlərdə buna elə bir ehtiyac yoxdur. Ənənəvi formada audit təşkil olunur. Yəni ənənəvi, ona görə deyirəm ki, həmin suala qarşı hansı yox, performansın təzahüründən istifadə etməklə və ənənəvi formada auditin həyata keçirilməsinin mübahisəsini aparıram. Təbii ki, reallıqda biz ənənəvini seçirik hal-hazırda. Böyük iqtisadiyyatlarda, Azərbaycan reallığında bu yoxdur. Böyük iqtisadiyyatda, məsələn, iqtisadiyyatlarda, xüsusən Avropanın bir çox böyük ölkələrində və Amerika kimi ölkələrdə bu üç təzahürün bircə birləşməsindən, təzahüründən auditin təşkili həyata keçirilir. Bu da reallıqda yoxdur, apara bilmərik, hal-hazırda baş verir. Təşəkkür edirəm. Əlavəniz var mı? Bəlkə o mövzuya toxunduq. Effektivlik, səmərəlilik və ekonomi məsələsinə. Yenə də deyirəm, qarşıya hər hansı bir hədəf qoyulursa, ona çatılırsa, bu artıq effektivlik deməkdir. Çatılmırsa deməli effektivlik yoxdur. Amma effektivlik də həmişə ən yaxşı yolla əldə olunması demək deyil. Ola bilər ki, biz onu daha səmərəli şərtlərlə əldə edə bilərdik. Bu olur artıq efficiency, səmərəlilik. Və ekonomi isə ümumiyyətlə o bizə xeyir elədi, yoxsa ziyan elədi. Söhbət ondan gedir. Misal üçün, bizdə hər hansı bir məhsullar var, onları satmalıyıq, bitirmək qərarı verilir. Və bunu da tezləşdirmək üçün hər hansı bir marketing kampaniya keçirilə bilərlər. Misal üçün, onun üstə gəlir bir kampaniyası keçirilir və bu kampaniyanı keçiririksə və bütün əlimizdə olmaları satırıqsa effektivdir. Amma bu səmərəlidir mi? Onu bilmək üçün gərək biz digər analizlər aparaq ki, həqiqətən də biz bunu bu cür qaydada eləməliydik, yoxsa başqa şərtlərlə, başqa yollarla biz bu başqa satış kanallarla bu satışı icra edə bilərdik. Əgər bizim müəyyən edə bilsək ki, bu digər yollarla eləsə eləyə də bilərdik və bu bizə daha az
xərclə başa gələrdi. Bu, onda deməli, səmərəli deyil. Ekonomi isə odur ki, ümumiyyətlə biz bunu satmaq yaxşı olardı, yoxsa ümumiyyətlə heç bu işin arxasından qaçmıyor. Sadəcə olaraq həm məhsullar ataq geçsin, kiməsə hədiyə edək və bütün işçi resurslarımızı və yaxud da ki, satış komandamızın gücünü başqa bir sahəyə yönəldi. Yəni bunların əslində üçünü eyni vaxtda auditor müəyyən proseslər var ki, həyata keçirilə bilir. Amma elə proseslər də var ki, onu həyata keçirilə bilmir. Nəyə görə? Çünki mübahisəli şəkildə keçmiş bizdə bazı olmalıdır. Analitik edə bilməli ki, əvvəlki təcrübəmizdə biz görmüşdük ki, bu cür kampaniyalar olanda bizə əksinə ziyan gəlir, əlavə xərclər çıxır. Yəni bu baza varsa, məlumat bazası varsa, bu üç dənə ölçü üzrə biz analiz edə bilirik. Əgər əlimizdə məlumat baza yoxdursa, onun birini və yaxud ikisini edə bilərik, amma hamısını ola bilər ki, mümkün olmasını həyata keçirmək. Təşəkkür edirəm. Fazil Axundov yazıb, çox xoşdur təcrübəli mütəxəssisləri görmək, uğurlu olsun, davamını gözləyirik, dedi. Sərfan Aslanov yazıb, sualım Müsal müəllimədir. Auditdən daha çox hansı şöbə qorxmalıdır? Satış şöbəsi yoxsa maliyyə şöbəsi? Yəqin ki, maliyyə şöbəsi qorxmalıdır. Ümumiyyətlə, belə bir tendensiya var ki, auditi heç kəs sevməz. Heç kəs xoşlanmıyor ki, kimsə onun nöqsanlarını, səhvlərini bir hesaba şəkildə salıb nümayiş elətdirsin. Xüsusilə maliyyə qorxmalıdır, bəli. Çünki pul vəsaitləri maliyyədə toplanır, maliyyə idarə edir. Auditin də birinci axtardığı odur ki, harada daha çox desə yeyintilər var, harada kənarlaşmalar var, harada faktiki olaraq pul əməliyyatları var. Biz auditor olaraq təbii ki, birinci maraqlı sahəmiz maliyyədir, sonra digər sahələrdir. Həmişə də yoxlamaya gedəndə biz mühasibatlıqla bir yerdə işləyirik və suallarımızın demək olar ki, əksəriyyətini onlara ünvanlayırıq. Ona görə əsas hədəf maliyyədir və bizi də ən çox sevməyən strukturda elə maliyyədir. Salam əmin, qəti qorxusu yox. O satış sahəsindədir, rahat ola bilər. Deməli, növbəti sual Nurtay Qurbanov yazır. Salam hörmətli yoldaşlar, ilk öncə təşəbbüsə görə təşəkkürlər. Mənim sualım, real biznesdə ölkə üzrə geniş vüsət almış məişət avadanlıqları, yəni elektronika, satışı üzrə məşğul olan geniş filialları olan şirkətlərdə daxili auditor olaraq hansı riskləri görürsünüz? Maraqlı sualdır, çox sağ olsun, Nafəz müəllim. Satış sahəsində, yəni ən birinci risk elə satışdadır. Çünki Azərbaycan reallığı onu göstərir ki, satışda çoxlu maxinasiyalar, çoxlu fırıldaşlı halları və qaydaların pozulması halları həyata keçirilir. Ona görə ilk öncə elə birinci satışı qeyd etmək olar. Elə məhz buna görə də satışla məşğul olan şirkətlərin hamısında təftiş komandası var və onlar da əsas işə gedib satışı yoxlamaqdır. İkinci növbədə mən ambar olan malların mövcudluğunu deyərdim, ambar inventar qalıqlarını qeyd edərdim. Çünki adətən mağazalarda elə on da bir tərəfə əslində gəlib satışa bağlanır. Satışlar olur, mallar çıxır, amma faktik olaraq uçota aparılmır deyən onu da ambar sayımı zamanı ortaya çıxartmaq mümkün olur. Və bütün şirkətlərdə ümumi olan departamentlər var. Maliyyə, HR, marketing və digər departamentlər. Yəni bunlar da bu əsas saydığımız riskli sahələrdən sonra gələn digər sahələrdir ki, orada da xüsusilə diqqətli olmaq lazımdır. Ən çox da marketing sahəsini qeyd edərdim. Çünki marketingdə Azərbaycanda ciddi belə deyək də, çox böyük xərcin belə deyək də, məbləği çoxdur və marketing fəaliyyəti üzrə olan bir şirkətlərdə daxili qaydalar, prosedurlar olmadığına görə də orada yayınmalar
geniş belediyyədə vüsət aldım. Teşekkür ederim. Mən də bir əlavə edeyim. Üstün mənim demək dedi. Bir satın alma qaldı. O tipli, mən o sektorda olmuşam deyə. Orada fəaliyyəti daha çox sıxsa, belə görərik. Mallar təchizat tərəfindən alınır, satın almalar və satılır. Ortada bir maliyyə var ki, bunu tənzimləyir. Satın almaya pul verir ki, mal alsın və satışdan pul geri alır. Satın almalarda xüsusilə kənarlaşmalar çox müşahidə olunur. Hansı ki, qarşı tərəfindən danışıb hansı işləri görə bilirlər. Maraqlı ki, bəlkə də bütün dünyada satın alma elə bir sahədir ki, onu 100% kontrolda saxlamaq mümkün deyil. Mütləq yollar tapırlar qarşı tərəfindən danışıqlara getməyə, malları bahalmağa. Biz audit olaraq sahibkarın itkisini iki cür görürük. Bir, hansısa pul itkisi, buna deyək kənarlaşma, uğurluq və s. İkinci, effektiv olmayan satın alma. Yəni, daha uzun tapa bilərdi gelib bahasını alın. Hər iki halda sahibkar itkiyə məruz qalır. Fərqi yoxdur, onu uğurluyublar, yoxsa baha alınır. Hər iki halda biz çoxu desək sahibkarın zibinə girdik. Ona görə də audit bu iki istiqamətdə, hər iki istiqamətdə kənarlaşma kimi baxır. Xüsusilə satın almaya baxır. Satın alma mallar ambara gəlib girir. Mənim dediyim kimi ambar nəzarət olunur. Sonra bu prosesləri həyata keçirən maliyyənin fəaliyyəti, pul ödənişi və s. axır. Sonra marketing, satışa həvəsləndirmə, elektronika o tipli şirkətlərdə ciddi marketing büdcəsi olur. Böyük reklama, marketing məqsədləri çox xərcləmələrə belə deyə də açıq qapılar olur, daim xərcləmələr var deyənə. Qarşı tərəflə çox hallarda danışıqlara gedib o tipli xərcləri artıra bilirlər və sonda son istehlakçıya malın çatdırılması, satış. Bu da qeyd olundu. Orada da kifayət qədər qarşı tərəfi şirinlikləndirmək məqsədi ilə addımlar atılır ki, buna məsələn biz atqat deyirik. Atqat olmayan ölkələrdə bu başqa formada, endirim formasında da baş verə bilər. Çox çətin prosesdir. Auditorun rolu odur, çox çətin prosesin içindən reallığı tapıb çıxarsın. Yəni biri var, məndən mal al. Mənim də orada marağım olsun danışığıdır. Digər tərəf odur ki, mən sənə endirimlə malı satıram. Yenə mənim marağım olsun danışığıdır. Biz müəyyən eləməliyik ki, malı satan adam o danışıqlara gedir, getmir. Bizi təmsil edən tərəf buradan bəhrələnir yoxsa yox. Bu biznesə nə qədər zərbə vurur, məsələ belədir. Audit müxtəlif yollarla bunu araşdırmağa çalışır. Real sektorda xüsusilə satışda bu, satın almada da daha baha və danışıqlar aparmaqla alışlar və ya da keçirmək daha riskli sahələr. Həla, təşəkkür edirəm. Tamam, sağ ol yazıb. Biz sizi sevirik, sağ ol. Sağ olasın. Ruslan Fərəcov yazıb. Qonaqlarımızı salamlayıram. Təftiş ilə fraud audit arasında əlaqə var mı? Audit ilə consulting arasında hansı oxşar və fərqli cəhətlər var? Təftiş ilə fraud audit arasında əlaqə var mı? Audit ilə consulting arasında hansı oxşar və fərqli cəhətlər var? Audit ilə consulting ümumiyyətlə uyğunlaşdırmaq. Əslində, auditin tərifində də var ki, auditor ancaq yoxlama işini yox, eyni zamanda məsləhət verici bir qurumdur. Departament funksiya deyə məsləhət vericidir. Yəni, auditdən ancaq iş işdən keçəndən sonra yaxınlaşıb onu nəsə soruşmaq lazım deyil. Yəni, hər hansı bir prosesi, biznes fəaliyyətini və yaxud da ki, hər hansı bir layihəni başlamamışdan qabaq, auditdən öncədən məsləhətlər almaq olar. Ondan başqa, həm də auditdə adət bəzən olur ki, ad-hoc olaraq səhmdar tərəfindən müəyyən analitik yoxlamalar da tapşırıla bilər.
Yəni bu cür yoxlamalar da əslində bir consulting funksiyasına həyata keçirir. Yəni hər hansı bir layihədən başlamışdan qabaq auditdən rəy alırsa, bunun özləyində də consultingin bir hissəsidir. Çünki bu eyni işləri kənar qıraqda digər şirkətlər consulting layihə kimi şirkətlərə məhsul formatında satırlar. Yəni əgər onlar da gəlib eyni işi görsə və daxil auditdə eyni işi görmə imkanı varsa və belə deyək də ona icazə verilirsə, onda elə bunu da consulting kimi, yəni oxşarlıq ortaya çıxır burada. O ki, qaldı təftişlə fraud audit arasında oxşarlıq varmı? Əslində qalsa fraud audit ona xüsusi biliklər və təcrübə tələb olunur. Auditor sırf fraudla məşğul olmalıdır deyə bir qayda yoxdur. Əgər hər hansı bir fraudla məşğul olursa, auditorun onun belə deyək də həyata keçirməsi olar. Keçirmək üçün xüsusi bacarıq və bilikləri olmalıdır. Yəni onun üçün Avropada və Amerikada da forensic audit deyirlər. Orada xüsusi təlimlər keçmiş, xüsusi sertifikatları olan şəxslər o işlərlə məşğul olur. Əgər hər hansı bir auditorun Azərbaycanda misal üçün həmin o bacarıqları varsa və sahibdar ona o işi həyata keçirməyə belə razılıq verirsə, inanırsa, həyata keçirdə bilər. Yox, əgər onu o bilikləri yoxdursa, fraudun ilk o göstəriciləri var, red flaglar dedilər, yəni qırmızı bayraqlar, hər hansı bir müəyyən tapıntılar olanda auditor sadəcə olaraq bilməli ki, burada bu proses gedirsə və yaxud da ki, hər hansı bir məsələ ortaya çıxırsa, deməli, burada fraud ola bilər. Onları üzə çıxardıb, müəyyən qədər araşdırıb, ondan sonra o sahə üzrə mütəxəssis kimisə ona yönləndirməlidir. Yenə də belə deyək də, o mümkündür. Nəticə olaraq onu demək olar ki, yəni mümkündür, amma həmişə eləməlidirmi? Yox. Consulting. Elə ikisini də belə deyək, fraudu da, consultingi də. Yəni, consultingi də ümumiyyətlə, audit bacarırsa eləmədi. Bacarmırsa, məsuliyyətdən uzaqlaşmalıdır. Biz, ümumiyyətlə, məsələn, audit zəbatlarını hazırlayanda bizim bir formatımız var. Hansısa bir nöqsanı qeyd edirik. Nöqsanın altında həmin nöqsanın yaradacağı riskləri qeyd edirik. Onun altında tövsiyələr. Bu tövsiyələr hissəsi həmin consulting hissəsidir, belə deyək. Biz təşkil edirik ki, bu işi belə təşkil eləsəz, bu problemlər yaşanmaz. Biz sadəcə tövsiyə veririk, consulting edirik və o bizim işimizin tərkib hissəsidir. Hesabatda da qeyd edirik ki, işin bu formada yanlış təşkil olması nəticəsində bu risklər formalaşır. Bunu belə eləsək, bu formada eləsək, bu risklər yaranmaz və bu itkilər baş verməz. Consulting tərəfində. Hə, bir də Müslüm müəllim dediyi kimi sahibkar və yaxud digər rəhbər qurum deyək, bəzi orqanlarda audit müşahidə şurasına tabi edir. Onların tələbi ilə hansısa bir biznesin diaqnostikası əsasında consulting eləyə bilər. Auditin öz funksiyası diaqnostika eləyib, yəni auditə diaqnostika kimi baxaq, eləyib sonra tövsiyə verməkdir. Bir də əlavə istəyə ola bilər ki, yoxlamışıq, bu maliyyə hesabatlarımız məsələn çıxıb, bu barədə fikir bildirir. O fikir özü consultingdir. Hə, mən maliyyə hesabatlarına baxıb deyə bilərəm ki, burada aktivlərdə hansısa bir uyğunsuzluq var, öhdəliklərdə hansısa kəskin artmalar və yaxud azalmalar var. Yəni o rəqəmlərə baxıb hansısa bir fikir ifadə edə bilərsən ki, bu özü consulting adlanır dolayısıyla. Bu şeydir, o əsas şeydir, nətədir, oxşar xüsusiyyətidir. Fərqli də odur ki, consulting diagnostika eləməmiş fikir bildirir, amma audit belə deyəndə yoxlayır, özü tapır, sonra deyir ki, belədir. Buna da fərqli xüsusiyyət kimi deyə bilər. Təşəkkür edirəm hər birinizə. Mənim növbəti sualım olacaq. Hansı bizneslərdə audit ümumiyyətlə mütləqdir? Bir az düzdür. Sal mənim qeyd etdi ki, bütün bizneslərdə olmalıdır audit. İndi şəkərdə cavab vermək lazım.
Belə deyək, reallıqda biz özümüzü sahibkarın yerinə qoyub bu suala cavab verərsək, kiçik bizneslərdə ehtiyac görülmür. Niyə? Çünki əməliyyatlar çox kiçik olduğu üçün ona sahibkar hardasa nəzarət edə bilir. Düzdür, onun audit qabiliyyəti o qədər deyil ki, auditor qədər effektiv nəzarət eləsin. Amma daha çox əməliyyatlar artandan sonra, risklər artandan sonra burada kənar nəzarətin olması vacibdir. Deyək, orta və ortadan yuxarı biznes üçün daha çox tövsiyə olunandır. Kiçik bizneslərdə amma yaxşı olar ki, mütəmadi olmasa da, uzun müddətdən, hansısa bir 6 aydan, 1 ildən bir kənar bir şəxsin biznes haqqında fikrini öyrənmək yaxşı olardı. Ona elə bayaqçı sualın davamı kimi audit də demək olar, konsultant də demək olar, nə bilim, diagnostika da demək olar, mən düz yoldayam mı, harada yanlışlıqlarım var. Bu fikri, belə dedi, bir dəfəlik xidmət kimi kənardan ala bilər. Mən belə düşünürəm. Amma sahibkarın özünün kifayət qədər resursu varsa, kiçik biznes olsa belə, niyə də auditor olmasın? Yəni, bu sığortadır da, bu çox yaxşı bir şeydir. Yoxdursa, hələ böyüməyə çalışırsa, daha çox resurslarını biznesin inkişafına, satışın artırılmasına yönləndirirsə, təbii ki, bu tür bizneslərdə davamlı auditin olması o qədər də tələb olunan bir şey deyil. Bəs biznesin növünün nasıl olaraq dəyişirmi? Dəyişib belə deyərik ki, məsələn, istehsalata kiçik də olsa daha çox tələbat var, nəinki xidmətə. İstehsalat daha mürəkkəb bir sahədir, daha qarışıq bir sahədir. Ona görə orada nəzarət mexanizmlərini qurmaq daha çətindir. Ona görə orada daha çox müqayisə eləsək, daha çox audit tələb olunur. Nəinki hansısa bir xidməti, belə deyək, bir xidməti həyata keçirən bir şirkətdir, davamlı olaraq öz xidmətini satır. Maliyyənin orada görəcək işlər, belə deyək də, ancaq satışın qeydiyyatını aparmaq və verici hesabatlarını təqdim etməkdən ibarətdirsə, burada auditin də həddindən çox boş qalma ehtimalları var. Təşəkkür edirəm. Bir də ki, bu maliyyə qurumları var. Həmin maliyyə qurumları üçün ümumiyyətlə daxil auditin olmağı vacibdir. Yəni, bu dövlət tərəfindən tənzimlənir. Misal üçün, sığorta şirkətlərində, banklarda, kredit təşkilatlarında, bunlar da məcbur idi. Yəni, burada şirkət istəsə də istəməsə də daxil auditor olmalıdır. Və daxil auditor periodik olaraq toxlamalar verməlidir və məsləhətlər verməlidir. Burada həm daxil auditor tələb olunur, həm kənar auditor. Və burada artıq həmin o şirkətin ölçüsü nəzərə alınır. Sırf kreditdə fəaliyyət sahəsi nəzərə alınır və ona görə də sizin dediyiniz o sual cavab olaraq bu müəyyən hansı sahələr ki daha vacibdir, daha strategidir və belə deyək də orada olan hər hansı bir səhv digər sıravi vətəndaşlara təsir edə bilər. Misal üçün, sığortada, bankda onun kimidir. Çünki əmanətlər bank fəaliyyəti üzvü olmasa müştərilərin əmanətləri yəni orada minlərlə müştəri ola bilər və yaxud da ki, sığorta olsa pulların yığılıb sonradan sığorta hadisəsi nəticəsində dəyən zərərin qarşılanmaması nəticəsində sıravi vətəndaşlar bundan əziyyət çəkə bilər deyən bu hallarda dövlət tərəfindən özü müdaxilə edərək onlarda da daxil auditorun olmağını tələb edir. Əla, təşəkkür edirəm. Növbəti sualım olacaq. Kənar və daxili audit, bunların bir-birindən fərqi nədir və nə zaman həmin auditlərin keçirilməsi tələb olunur? Əsas fərq odur ki, onlar hər bir düşünür ki, daxil audit fikirləşir ki, kənar audit artıq işdir. Kənar da eyni qaydada fikirləşir ki, yəni biz varıqsa daxil audit nəyə lazımdır. Amma Müslüm müəllimin sahədə daha böyük təcrübəsi var. O kənar auditdə xüsusilə bizim Big Four dediyimiz böyük 4-3 audit şirkətlərində fəaliyyət göstərməsi bu suala daha yaxşı cavab verməyə səbəbdir. Kənar auditin daxil auditdən hazırlayacağı rəyi fərqləndirsək, belə ümumi baxsaq, kənar auditin rəyi daha etibarlı olar. Nəinki daxili, niyə? O daha maraqsız şəxsdir biznesə. Heç bir marağı yoxdur.
əslində daxili audit strukturunu da elə qururlar ki, orada işçilərlə heç bir təmas olmasın. Amma ən azı bir dəfə, yəni reallığı deyirəm, bir dəfə kimin nəsə üzrə gəlib salam əleyk eləyəndə çalışırsan ki, ona hansısa bir zərbə vurmayasan. Bu reallıqdır, daxili auditin, yəni kənar auditlərin müqayisəsində. Amma digər tərəfdən daxili auditin kənardan üstünlüyü oldu ki, kənar audit bir dəfə xidmət göstərib, pulunu alır, bunu ilə işini bitmiş, hesab edir. Amma daxili audit işini heç vaxt bitirə bilmir. Çünki daimi olaraq qeydlərinə görə məsuliyyət daşıyır və o şirkətin içində bir dəfə deyil deyə bu proses. O həmişə daha dəqiq notlar etməyə məcburdur. Hazırladığı hesabatı izləməyə məcburdur. Onun icrasına nəzarət eləməyə məcburdur. Belə deyək, məcbur deyəndə hardasa tam məcburiyyət deyil. Amma bu da bir hesabat formasında sonra sahibkara təqdim olunur ki, biz hesabat təqdim elədik və plan nöqsanlar var idi. Biz deadline-lar qoyuldu ki, plan tarixlərə qədər bu nöqsanlardan qaldırılsın. Həmin tarixlər gəlib çatıb, amma nöqsanlardan qaldırılmayıb. Bu, ikinci bir hesabatını hazırlayır sahibkara. İndi sahibkaranın reaksiyaları həmcə müxtəlifdir. Bəziləri deyir, eybi yox, bəziləri daha kəskin reaksiya verir. Problemlər aradan qaldırılmayanlara qarşı addımlar atır. Kənarda belə deyil, hesabatını verdi. Bu hesabatın nəticəsi nə olacaq? Onsu qəti maraqlı deyil. Yəni, kim cəzalandırılacaq, şirkət bundan qalara düşəcəyimi, düşməyəcəyimi? Yox. Xüsusən kənar auditi Azərbaycan reallığında ona görə dəvət edirlər ki, onun rəyi əsasında, yaxşı rəyi təbii ki, əsasında digər maliyyə institutları ilə əlaqələr qursunlar. Banklardan kredit cəlb eləsinlər, Avropadan, Amerikadan fondlarla münasibətlər saxlasınlar, aşağı faizlə yerinə kredit cəlb eləsinlər, mal alışında müəyyən güzəştlər əldə eləsinlər, nisiyə mallar ala bilsinlər. Məsələn, fərz eləyək ki, biz Almaniyanın boş şirkəti ilə işləyirik. Hər bizim əlimizdə Big Four kimi dörtlüyün hər hansı birinin audit hesabatı varsa və orada qeyd olunursa ki, bu şirkətdə hər şey yaxşıdır. Onlar bizə daha çox nisiyə mal verə bilərlər ki, bu davamlı bir şirkətdir. Onların da bizə nisiyə mal verməyi bizim maliyyə problemlərimizi, belə deyək, cash flow-nun, nağd pulun hərəkətinin idarə olunması baxımından çox vacibdir. Yəni, pulu nağd verib mal almaq əvəzinə nisiyə alıb pulu digər məqsədlər üçün istifadə edə bilərik. Ona görə bugün əksəriyyət Azərbaycanda kənar auditin rəyini daha çox xüsusən belə deyək, güclü kənar audit şirkətinin rəyini daha çox ondan faydalanmaq üçün cəlb edir, istifadə edir. Daxili audit də şey dediyim üçün, daimi qaydada sahibkara biznes barədə məlumatlar çatdırır. Təşəkkür edirəm sizə. Belə deyək, ümumiyyətlə auditin 3 növü var. Maliyyə auditi, əməliyyatların auditi və compliance, qanunvericiliyə uyğunluğun yoxlanması. Daxili auditor olaraq biz bunlar hər üçünlə məşğul oluruq. Həm maliyyə hesabatlarını yoxlayırıq, həm misal üçün vergi məcəlləsinə uyğunluğu fəaliyyəti olub-olmadığını yoxlayırıq, həm əmumiyyət məcəlləsinə olur bizə compliance və digər tərəfdən isə əməliyyatların nə qədər effektiv əsibara olduğunu audit edərək onlar haqqında rəy bildirdik. Bu daxili audit faaliyyəti. Amma kənar audit, onlar bir qayda olaraq maliyyə, sırf ancaq maliyyə hesabatlarının yoxlanması üçün şirkətə dəvət olunur. Vüsal müəllimin qeyd elədiyi kimi, bizə əgər bizim şirkətə hər hansı bir kənardan maliyyə cəlb etmək lazımdırsa, daxili auditor şirkətin maliyyə hesabatlarına qol çəkib versə, bank ona inanmayacaq. Gecə öz işində təsir göstərmirsən, misal üçün, belə doğru desək, ona görə də hesabatda hər şey yaxşı olduğuna razılıq verib qol çəkildi. Amma kənar auditə ona görə çağırırlar ki, kənar auditə həmin şübhə olmur. Bir də ki, bu tam olaraq müstəqil bir qurumdur. Gəlib yoxlayır, pulunu da əvvəlcədən alır. Yəni, pul da əvvəlcədən aldığına görə pis də yazsa, yaxşı da yazsa, onun üçün heç bir fərqi yoxdur. Ona görə də o necə varsa, o cür qaydada da yazır. Yəni, kənar audit sadəcə olaraq financial auditdən məşğuldur.
daxili audit isə digər o iki sahənin də qanunvericiliyə uyğun fəaliyyəti və əməliyyatların auditində həyata keçirir. Amma bir məsələ də var ki, bəzən kənar audit olaraq biz daxili audit funksiyasını da outsource edə bilərik. Bəzən ola ki, müəyyən şirkətlər özündə daxili audit departamentini saxlamaq istəmir, ona görə outsourcing edir. Hər hansı bir şirkətin, misal üçün, o eyni qədədə elə Big Four şirkətlərinin və yaxud da ki, digər audit şirkətlərinin həm də daxili audit xidməti var. Və hər hansı bir şirkət istəyirsə, onların daxili auditini outsourcing edə bilər. Yəni, tam olaraq onların komandası gəlir, il boyu bunlara daxili audit xidmətini göstərir. Bundan əlavə co-sourcing deyilən bir məsələ də var. Yəni, burada şirkətin özünün daxili auditoru var, amma işçi resurslarını çox saxlamır. Arada buna işçi lazım olur. Ona görə lazım olanda kənar audit şirkətlərindən, o consulting şirkətlərindən müəyyən işçiləri cəlb edir. Onlarla birlikdə daxili audit layihələrini həyata keçirir. Buna da əgər kənar audit kimi baxsaq, amma əslində kənar audit şirkətləri tərəfindən göstərilən bu daxili audit xidmətidir. Ona görə bizdə Azərbaycanda o bildiyimiz, anladığımız kənar audit sırf maliyyə, daxili isə o işlərin istiqamət üzrə fəaliyyət göstərir. Əla, təşəkkür edirəm hər birinizə. Teymur Tüncən yazıb, auditdən əvvəlki planlaşdırma və auditin rəsmiləşdirilməsinin spesifik cəhətləri barədə məlumat verin, zəhmət olmasa. Auditdən əvvəlki planlaşdırma və auditin rəsmiləşdirilməsinin spesifik cəhətləri barədə məlumat verin. O qədər incəliklər var ki, sualını kitab dilində yazıb. Bizim universitet vaxtlarında bir kitabımız var idi, İntisarizm kitabı. Sanki oradan götürülmüş bir cümlədir. Fikiriz var üstündən. Belə deyək, hər bir auditə başlamamışdan qabaq planlama prosesi olur. Planlama prosesi də nəyə görə lazımdır? Auditorlar adətən şirkətdə harada bir 100 nəfərə təxminə həmişə deyirlər ki, bir nəfər auditor olmalıdır. Yəni, bu bir nəfər auditor 100 nəfərin gördüyü işi tam olaraq yoxlaya bilməz. O 100 nəfərin işini tam olaraq yoxlaya bilmədiyinə görə orada digər metodlardan istifadə edərək işini asanlaşdırmalıdır. Ona görə də audit planı biz birinci hazırlayanda ümumiyyətlə şirkətin özündən tanış oluruq. Yəni, əgər biz şirkətin özündən daxili auditor olaraq işləyiriksə, onda yoxladığımız funksiya və yaxud da ki, proses ya departamentin fəaliyyətindən tanış oluruq. Məsəl üçün, əvvəlki illərdə biz onu yoxlamışıqsa, əvvəlki illərin o hesabatlarında hansı qeydlər olub, hansı nöqsanlar ortaya çıxırsa, onları götürürük. Və yaxud da ki, həmin departament fəaliyyətindən bağlı hər hansı bir şikayətlər varsa, digər departament tərəfindən onları nəzərə alırıq. Və yaxud da ki, bazarda olan o best practice deyilir. Bu, oxşar departamentlər digər şirkətlərdə nə cür fəaliyyət göstərir, onlar araşdırılır, onlar məlumatlar əldə olunur. Sonra həmin departamentin və yaxud da ki, o biznes proses necə baş verirsə, onunla bağlı daxili qaydalar, prosedurlar və o bəlkə qeyd edədiyimiz əsasnamələr departamentlərdə misal üçün varsa, onlar hamısı əldə olunur və onların hamısı analiz olunur və ortaya risklər çıxır. Yəni, onlar əsasında riskləri müəyyənləşdiririk və hansı istiqamətdə risklərin yüksək olduğunu biz görürüksə, hesab ediriksə, bu artıq belə deyək də professional mülahizə deyilər də, professional judgment. Əgər hər hansı bir sahədə biz görürüksə ki, ola bilək ki, hətta audit risk deyilə bilər orada, o da belə deyək də audit riskidir. Hansı sahələr riskli hesab ediriksə, həmin sahə üzrə yoxlamaları daha ciddi şəkildə edirik. Hansı sahələrdə daha sportlar olduğunu düşünürüksə, o sahədə daha az vaxt sərf edirik və daha az yoxlamalar həyata keçiririk. Yəni, planlama bundan ibarətdir. Ünsal məlumun əlavəsi varsa, görürsün. Mən belə fikirəşəm ki, ümumiyyətlə, auditin aparılma yerinə də baxmaq lazımdır. Məsələn, siz hansısa bir holdingin, hansısa bir qrupun audit strukturusunuzsa və orada müxtəlif şirkətlər varsa,
onlara yanaşma bir üzüldü. Və digər tərəf, hansısa bir şirkətdir və siz orada daxil olub işləyirsinizsə, davamlı olaraq orada yoxlamalar aparırsınızsa, burada yanaşmaq başqadır. Kənar audit özü belə, auditə gələndə ondan qabaq orada olmuş audit rəyini istəyir. Özü olubsa, onun üzərindən gedir. Başqa bir şirkət audit edibsə, onun nəticələrinə baxmaq istəyir. Onun hətta məcburu ki, onların daha özlərində də bu kənar audit haqqında da var ki, onların özündən də görüşüb danışıqlar həyata keçirir. Yəni ki, belə qəbul olmuş belə qayda var ki, bu il mən hansısa bir şirkət audit eləmişəm, gələn il siz audit eləyəndə mən informasiyanı yeni şirkətə verməyə borcluyam. Onlar sorğu edir ki, informasiyanı ver, görək siz keçən il nə müəyyən eləmişdiniz. Elə bil ki, buna deyək, ilkin qalıq informasiyası, biz maliyyə dilindən desək, yəni ilkin informasiyanı alır, bunun üzərindən öz işinə planlaşdırır və başlayır görməyə. Qrup holding şirkətlərində təbii ki, biz planlamaya eləyəndə hər hansı bir şirkətdə yoxlamaya başlamamış bir planımız olur ki, hansı informasiyalar qarşı tərəfdən istəyəsik və hansı ardıcılıqla yoxlamalara gedəsik. Yəni, birbaşa gedib HR-ı yoxlamaq. Birinci, məsələn, yanaşdığımız kassadır və yaxud daha çox əməliyyatları bankdan baş verirsə, bank əməliyyatlarıdır və s. sonra digər hissələrə keçməkdir. Planlaşdırma mütləq olmuş bəli. Əla, təşəkkür edirəm hər birinizə. Fazil Axundov yazıb, xahiş edirəm fikir bildirin. Daxili audit xidmətinin fəaliyyətinin qiymətləndirilməsi hansı meyarlara əsasən təyin edilməlidir? Buna dair müasir tələblər necədir? Mən bir fikir bildirim. Ümumiyyətlə, daxili auditin işinin nəticəsi müəyyən elədiyim nöqsanlardır. Bu, reallıq budur. Təbii ki, o auditorların bəxti gətirmir ki, onlar daha sağlam işləyən şirkətlərdə fəaliyyət göstərirlər. Sistemi şirkətlər. Yəni, daha sağlam şirkətlərdə auditorlar nöqsanlar tapmadıqda, onların işinin nəticəsi mənfiyə doğru hərəkət edir. Belə görünür amma. Əslində, tək o deyil də. Yəni, auditor yalnız oraq darmalı deyil. Və yaxınlaşdığımız kimi, auditin digər tövsiyələr verən consulting tərəfi var ki, yəni uğurluğu tapmırsa, kənarlarının çıxmanı tapmırsa, bu demək deyil ki, bunun işi effektsizdir. Amma əslində biznes proseslərində olan riskləri görə bilər. Bunu qabaqcadan, yəni öz audit yoxlamasından sonra müəyyən edib deyə bilər ki, burada bu risklər var. Proseslərin təşkil olunmasında boşluqları müəyyən edə bilər. Bu prosesi belə yox, belə təşkil eləmək daha düzdür və s. və ilaxır. Xüsusən bank sektorunda, hansı ki, tamamilə fəaliyyəti tam rəsmi şəkildə təşkil olunmuş maliyyə institutlarında auditorların müəyyən qədər o tipli problemləri olur. Onlar fokuslanırlar daha çox, məsələn, kredit, bank əməliyyatlarına ki, buradan nələrsə tapmağa çalışsınlar. Amma o auditorlar ki, Fazil mənim sualına gəlirəm, işinin nəticəsini qiymətləndirməyə çalışırıq və onlar heç də yaxşı fəaliyyəti təşkil olunmayan şirkətdə yoxlama aparır. Təbii ki, onun qiymətləndirmək çox rahatdır. Hesabatın sonunda çoxlu nöqsanlar müəyyən edib, belə deyək, ən yaxşı göstərici hansısa bir yeyintini aşkarlayıb, əzəbdər yalanında deyirəm, hansı ki, yeyinti olmasa belə, gələcəkdə baş verə biləcək hansısa bir riski müəyyən edə bilərdir. Fərz eləyək ki, məsələn, 2015-ci ildə devalvasiya olmuşdu. Audit, müəyyən bazar araşdırması, maliyyə institutlarının yaydığı, belə deyək, hansısa məqalələri oxuyub, risk komitəsi yoxdur deyək. İddia qalxıza bilərdi ki, maliyyə departamenti baş verəcək devalvasiya riskinə hazır deyil. Bu, ciddi bir göstəricidir. Devalvasiya olmamış şirkətlər öz valyutada olan öhdəliklərini bağlayardı. Və devalvasiya olduqdan sonra auditorun işinin göstəricisi ortaya çıxmış olardı. Yəni, effektiv işlədiyi anlamına gələrdi. Bir çox hallarda auditorda müəyyən bonuslar tərəf eləyərdi ki, mən sizin müəyyən risklərdən qutardım. Dediyim kimi, işin qiymətləndirilməsi biznesə görə fərqlidir. Yəni, yaxşı təşkil olmayan bizneslərdə qiymətləndirmə daha rahatdır. Nəyin ki, tam rəsmi təşkil olmuş, sistemli işləyən şirkətlərdə auditorun
fəaliyyətin qiymətləndirilməsi. Orada da müəyyən meyarlar var təbii ki. Yəni auditorun qatqılarına baxmaq lazımdır ki, onun burdakı fəaliyyəti şirkətə nə verir. Yəni xırda səhvləri tutmaq bir şey deyil də. Deyək ki, kağız üzərində 5 adamın imzası olmalıdır, 4-ü var, 1-i yoxdur. Bunu mən ciddi iş tapdım deyə gündəmə gətirmək bir şey deyil. Əsas biznes proseslərində, maliyyə risklərində, vergi risklərində, təbii ki, bütün bizneslərdə həmişə o risklər var. Onu da yəni, normal şirkətlərdə auditorlar qabaqcadan müəyyən edirlər. O da onun işinin belə deyək göstərsin. Ha, təşəkkür edirəm. Əslində daxili auditin belə deyək ki, qiymətləndirilməsi mən deyərdim ən çətin bir proseslərdən biridir. Ümumiyyətlə daxili auditi nə cür qiymətləndirmək sualına yəni bir cür cavab verirlərsə, sonra o cavabı belə deyək ki, digər tərəf belə deyək ki, etiraz edə bilər. Məsəl üçün bəziləri deyir ki, daxili auditorun məsəl üçün dəyərləndirilməsi onun verdiyi məsləhətlər nəticəsində şirkət nə qədər əlavə mənfəət qazanca deyilsə ona görə qiymətləndirək. Amma burada ikinci sual ortaya çıxır ki, həmin o mənfəət ola bilər ki, qısa müddətdə yaxşıdır. Amma uzun müddətdə o daha böyük zərbiyə gəlibdir, çıxara biləcəkdir. Və auditor da digər heç kəs yoxlamadığına görə ona həmin o mənfəət əsasında qabağa saldığı bir ədəkdə o xeyrə görə mükafatlandırmaq risklidir. Çünki bu belə deyək ki, menecmentdə də həmin o sual yaranır. Tutaq ki, pensiya yaşına yaxın olan o menecerlər adətən necə qısa müddətli strategiya qururlar ki, qısa müddətdə indi mənfəət əldə edeyim, bonusumu alım, onsuz da birazdan pensiyaya gedirəm, şirkətdən uzaqlaşıram. Sonra nə baş verər? Baş verər. Xərcləri atır gələcək illərə. Yəni onu tutaq ki, auditor yoxlayıb ortaya çıxarda bilər ki, menecment burada başqa cür siyasəti həyata keçirilir, ona görə onun qarşısını alır. Amma auditor o siyasəti həyata keçirsə, onun qarşısını kim alacaqdır? Heç kim. Ona görə də onu birbaşa olaraq mənfəətə və yaxud da ki, nəyəsə bağlamaq əslində müəyyən qədər risklidir. Düzdür, o cür yanaşmalar var, misal mənim də qeyd elədiyim kimi. Ta ki, hər hansı bir tapıntı edirlər, hər hansı bir belə deyək də fırıldaqçılıq hallarında tapılır. Ona görə orada şirkətə xeyir gəldiyinə görə həmin məbləğdə müəyyən bir faizə və yaxud da müəyyən bir nisbətdə pullar verilir. Amma bu da belə deyək, müəyyən qədər qorxuludur. Ona görə tam olaraq onun qiymətləndirilməsi nəyə görə mükafatlandırılması deyək, mükafatlandırılması sual altındadır. O ki, qaldı fəaliyyətinin qiymətləndirilməsi, auditor öz işini nə qədər düzgün həyata keçirdirdi, o biraz fərqlidir sualdır. Onu daxili auditorun belə deyək ki, standartlarında var ki, hər 5 ildən bir daxili auditorlar yoxlamadan keçməlidir. Yəni bu yoxlamanı da kənar şirkətlər həyata keçirməlidir və hər 5 ildən bir o yoxlamadan keçib o belə deyək də rəy almışsa hər hansı bir audit departamenti şirkətin bir o audit funksiyası. Həmin şirkətin mən daxili audit standartlarına uyğun fəaliyyət göstərirəm deməyə belə deyək də haqqı çatmır əslində. Standartın tələbləri bundan ibarətdir. Ona görə də kənardan o professional ekspertlər dəvət olunmalıdır və 5 ildə bir dəfə onlar rəy bildirməlidir. Onlar da şirkətin fəaliyyəti, daha doğrusu, daxili audit funksiyasının fəaliyyətini həyata yoxlayanda artıq daxili audit standartlarına uyğun fəaliyyətini qiymətləndirirlər ki, audit işi nə qədər düzgün qurulubdur, nə qədər düzgün planlaşdırılıbdır, risklər hansı səviyyədə düzgün nəzərə alınıbdır, hansı tövsiyələr verilirdi, tövsiyələr nə qədər şirkətə fayda veribdi və ümumiyyətlə hətta orada işçilərin şəxsi keyfiyyətləri belə nəzərə alınırdı. Yəni, auditdə də əslində o çox əhəmiyyətli bir prosesdir. Struktur olaraq daxil audit kimə tabi edir, müstəqilliyi varmı? Əgər müstəqil deyilsə, artıq o daxil auditin belə deyək də reytingini aşağı salan bir məsələdir. Yəni, onların da özlərinə görə belə deyək də müəyyən kriteriyə yoxlama tələbləri var və onun nəticəsində onu qiymətləndirir. Yəni, auditin fəaliyyətinin ən ideal qiymətləndirilməsi kimlər şirkət tərəfindəndir. Amma mükafatlandırılması biraz şübhəli məsələdir. O da yenə qalır, belə deyək də, səhmdarın müşahidə şurasının özünün şəxsi, belə deyək də, istəyinə. Təşəkkür edirəm.
Teşekkür ederim Müslüm Bey. Noter Qurbanov yazıb, düşünürəm ilk öncə əməliyyatlar auditə aparılıb, nəzarət nöqtələrinin qurulması, tövsiyələri verilməli və monitoring aparılmalı. Sonrakı periodda maliyyə və dələduzluq auditləri aparılmalı. Onsuz da birbaşa maliyyə auditi aparılarsa, nəzarət nöqtələri qurulmuş olmasa təkrar dələduzluq halları aşkar olunacaq. Auditor perspektiv yanaşma etməli, gələcəkdə bu kimi halların təkrarlanmamasına çalışmalıdır. Qeyd edib, fikrini bildirir. Çox sağ olsun. Fikirlər nəticədə. Mənim növbəti sualım olacaq. Şirkət nə zaman auditin aparılmasına ehtiyac olduğunu anlaya bilər və yaxud da audit yoxlanışı nə zaman məcburi olur? Məcbur olur ki, halda bir dövlət tələb edir, ikinci səhəmlər istəyir. Yəni, bu ikisinin istəyi olmalıdır və yaxud da ki, tələb olmalıdır ki, daxil audit olsun. Amma o belə deyək, daxil audit tələb edən o ikinci halından şax ki, səhəmdarın özü istəyir və bu nə vaxt baş verəndirlər. Səhəmdar, misal üçün, görəndə ki, şirkət ziyanla işləməyə başlayır. Adətən Azərbaycan reallığından ibarət ki, şirkət ziyana gedəndə səhəmdar ayrılır ki, biz niyə görə ziyana gedirik. Şirkətin içində olanlar təbii ki, o işi özləri icra edədiklərinə görə artıq reallığı ona demirlər və səhəmdarın onlara inan müəyyən qədər azalmış olur, çünki artıq ziyanla işləyir. Ona görə də səhəmdarların çıxış yolu kənardan konsaltinq dəvət eləməyə və daxil audit işə götürməyə qalır. Yəni, ən çox bu şirkət ziyan elədikdə və qeyri-effektiv işlədikdə, amma hər səhəmdar da o şirkətin belə deyək də qeyri-effektiv işlədiyini tam olaraq dərk edə bilmir. Bir də ən çox daxil auditor belə deyək də bu təcrübədə görünən olur ki, nə vaxt çağırırlar, fırıldaqçılıq hal baş verəndə. Haradasa yeyintilər olur, şirkətdə belə deyək də ciddi zərbələr dəyir. O zaman artıq səhəmdar başa düşür ki, yox, burada artıq başa gəlməyir. Fırılaçılma olan birbaşa olaraq onun etibar verdiyi menecment komandasının ona bir xəyanəti kimi belə deyək də qəbul etmək lazımdır. Nəyə görə? Çünki fırılaçılır artıq məqsəd yönlü şəkildə oğurluq deməkdir. Ona görə menecmenti inanmadığına görə inandığı digər bir adam gətirməlidir. Ya tam komandanı dəyişməlidir, ya da kənarda kimsə gətirməli ki, həmin adamlara nəzarət edəsən. Yəni, ən əsas bu iki haldadır ki, ziyanla işləyəndə, fırıldaqçılıq halı baş verəndə onda olur. Və yaxud da ki, hər hansı bir üçüncü halda, alın indi gəlib deyirəm, üçüncü halda dövlət qurumlarını yoxlamalar zaman. Yəni, dövlət qurumlarını yoxlamalar gəlir, ciddi cərimələr olanda, belə deyək, o dəqiqə alı gələn daxil alınız olur. Ki, çağıraq, bəlkə onlar bizə daha ağırlı bir məsələyə çevirə bilər, daha düzgün yol göstərə bilərlər. Yəni, bu üç dənə haldır. İndi gəldik, başqa səbəblər də çox dərsində. Əslində, Müslüm müəllim qeyd elədi üçün də biri məcburidir, təbii ki, biri sahibkar biznesinə normal nəzarətin olmasını istəyəndədir. Bir də bizim dinlə desək, belə deyək, başı daşa dəyəndə audit axtarır. Təəssüf ki, üçüncü hal hal-hazırda daha çoxdur. Praktikadan deyə bilərəm ki, biz bir sahibkarla tanış olmuşduq. Özü etiraf edirdi ki, onun maliyyə komandası onunla kifayət qədər oğurluyur. Amma bu ona elə də ciddi təsir eləmir. Ona görə bu halı o qədər də təhlükəli saymırdı. Amma hal-hazırda şirkətində daxilə auditin təcili keçirilməsini istəyir. Çünki həmin o xırda təsir etməmələr birlikdə axırı böyük, birləşib daha böyük bir problem ortaya gətirib. İndi məcburdur. Təbii ki, indi bəlkə də hesablayıb çıxartsaz, məsələn, auditə hansısa xərcləyəcəyi bir xidmət haqqına görə xərcləyəcəyi bir məbləğ, itirdiyi məbləğdən 100 dəfələrlə kiçik bir məbləğdir. Bunu daha tez eləmək olardı. Amma hər kəs elə düşünür ki, hər kəs deməyək, əksəriyyət belə düşünür ki, daxilə audit təmin edir, xidmətə xərclənən pul bitmiş puldur, mənası yoxdur. O qədər onu fikirləşirlər ki, o problem çıxır. Bayaq o
Fazil bəyin də sualının elə belə deyək də cavabın bir hissəsi də burdadır ki, daxili auditə ehtiyac çıxır və ehtiyac yaranır və daxili auditor o problemləri qabardır. O olur onun işinin göstəricisi. Digər tərəfdən də sizin sualınızın cavabı olaraq ehtiyac auditə harda ehtiyac yarandı. Yəni üçüncü hal və daha geniş yayılmış hal. Təəssüf ki, ikinci hal biz dediyimiz hansı ki, sahibkar özü mütləq daxili auditin olmasını biznesin əvvəlində risklər yaranmamış düşünmə halı çox da geniş yayılmayıb. Yəni hələ də Azərbaycan reallığında sahibkarlar daxili auditin nə qədər effektiv olduğunu tam dərk edə bilmirlər. Müəyyən baxlarda qəbul edə bilmirlər. Yəni bu artıq bir şey kimi baxılır. Reallıqda bugünkü günümüzdə əsas ehtiyac məcburiyyətdən, yəni Mərkəzi Bankın və sair digər qurumların məcburiyyətindən və yaxud başdaşa dəyməkdən formalaşan ehtiyaclar. Sonuncu sualımı cavablandırdı. Əslində bir yerdə sorulsa da var, əslində keyfiyyətdə daxili auditor tapmağın özü də bir problemdir bu dəqiqə. Yəni real ondan ibarətdir ki, səhmdarlar inana biləcəkləri və savadlı və bu digər o belə deyək daxili auditin tələblərinə cavab verə bilən kadrları tapa bilmirlər. Yəni bəzən olur ki, kifayət qədər nüfuzlu bir şirkətlər hətta holdinglər belə aylarla audit rəhbəri və yaxud da ki, biraz daha yuxarı vəzifədə olan auditor menecer deyə, baş auditor deyə. Bunlar Azərbaycanın acı bir həqiqətidir ki, bir çoxları da özünü auditor belə fəaliyyət göstərirlər, işləyirlər. Əvəzində səhmdara heç bir fayda verilmədiklərinə görə artıq səhmdarlar da bir müddətdən sonra audit funksiyasının lazımsız olduğu qərarına gəlirlər. Bu da belə deyək də əslində çox ciddi bir problemdir. Ona görə də digər tərəfdən heç səhmdarlar da qınan bıraxır. Mənim sonuncu sualım olacaqdır. Hazırda Azərbaycan şirkətlərinin auditə marağı hansı səviyyədədir? Yolar üstəm mənim. Sağlıq. Eşitməmiş. Maraq aşağı səviyyədədir. Ya dediyim kimi, problem yaşayanlar yalnız audit axtarırlar. Amma yaxşı olar ki, xüsusən orta və daha yuxarı biznes sahibləri qabaqcadan problem yaranmamış audit strukturunu yaratsınlar. Gələcəkdə baş verən riski qarşılaşılır. Əslində, maraq son zamanlar artmağa doğru gedir. Xüsusilə də vergi məcəlləsində olan dəyişikliklərdən sonra. Birinci zərbə gəldi devalvasiyadan sonra. Çünki əvvəlcə kifayət qədər böyük marjalarla şirkətlər işləyirdilər. Sonra bu marjalar aşağı düşəndən sonra baxıb gördülər ki, yəni bizneslərin əksəriyyəti sənləmə ziyanla işləyir. Ona görə daxil alıb ehtiyac oldu. İkinci məsələ bu, vergi qanunvericiliyində ciddi dəyişikliklər oldu. Bir də bu son vaxtlar nə tendensiyasısa fırıldaqçılıq halları həddindən artıq çoxalıbdır. Yəni oğurluq halları və açıq-aşkar belə deyək də bu oğurluq hallarının baş verməsi bu da yenə də daxili auditə ehtiyacı belə çoxaldı. Ona görə əslində daxili auditor bütün şirkətlərdə, böyük şirkətlərdə olmağı məqsədə uyğundur. Amma kiçik şirkətlər və orta şirkətlərdə bayaq qeyd elədiyim kimi tam olaraq audit departamentini saxlamasa bir də outsourcing deyək də buna kənardan ildə bir dəfə çağırıb özünün də belə deyək də şübhələndiyi, özünə də bir o siqnallar gələn, bəzən daxilində siqnallar gələn ki, tutaq ki, təhsilat departamentində və yaxud da ki, maliyyədə ya satış departamentində orada nəsə qanunsuz işlər gedir. Yəni, heç olmasa o siqnallar gəldikcə periodik olaraq müəyyən yoxlamalar aparılsın və onun əsasında müəyyən dəyişikliklər olsun və sonra onun effekti yoxlansın. Əgər effekti müsbətdirsə, belə deyək, xərc gəlir məsələsində, cost-benefit sualı ortaya çıxır həmişə auditdə. Əgər bizim əldə elədiyimiz, burada əldə elədiyimiz qazanc xərcimizdən daha çoxdursa, onda demək ki, auditi tam olaraq işə də cəlb edəmək olar, yəni bu fəaliyyəti genişləndirmək olar. Yox, əgər faydasını görmürsə, onda elə
olduğu üçün də saxlamaq bunlar. Əla, təşəkkür edirəm hər birinizə. Teymur Tuncay yazıb, audit baxımından şirkət daxili data bazanın yaradılması, bu məsələyə olan tələblər və cari nəzarətin effektivliyində bunun zəruriliyindən məlumat verərdiniz. Muallafaq, biz sualı başa düşməyə çalışırıq. Yəni, nə istədiyini yazsa daha rahat olar. Məlumat bazası təbii ki, olmalıdır. Yəni, bu məlumat bazası olmadan işləmək çox çətindir. Həqiqətən çox çətindir. Çünki müəyyən analitik prosedurlar həyata keçirilməlidir. Yəni, bu auditdən də çox menecmentin özünə lazımdır. Əgər bizdə məlumat bazası yoxdursa, biz qərar verməyə çətinlik çəkirik. Yəni, bu dəqiqə son dövrlərdə ən çox maraq artan sahələrdən biri data management və data analitika sahəsidir. Yəni, o da boşuna deyil. Çünki o bazanı götürüb, onu analiz edib, onun əsasında müəyyən daha faydalı qərarlar vermək lazımdır. Bu baza olmayandan sonra, məlumat olmayandan sonra istənilən verilmiş qərar belə deyək də, bu fala baxmaq kimi bir şeydir. Yəni, zər atmaq kimi bir şeydir, yəni tutar qata tutmaz ayrı. Ona görə bu olmalıdır. Şirkətlər də ona pul ayırmalıdırlar. Əslində, o niyə görə çox vaxt olunur? Pul ayırmaq istəmirlər, belə deyək də, texniki bazanın alınmasına. O bir problem olur. Sonra o informasiyanın oraya işlənməsi, o məlumatın toplanması və hansı formatda toplamaq daha yaxşıdır. Çünki məlumat çoxdur, amma onun hansını çoxdan aparaq, belə deyək də, qeydiyyatdan aparaq, bu başqa bir sualdır. Bəzən olur ki, nəyəsə çoxdan aparırlar illərlə, amma axırda məlum olur ki, həmin informasiya ümumiyyətlə heç nə lazım deyil. Yəni, ona görə bu planlı şəkildə həyata keçirilməlidir. Yəni, qabaqçadan bilməlidir ki, bizə nə lazımdır, nə lazım olacaq və niyə görə lazım olacaqdır. Onu həyata analiz eləmədən artıq bu iş başlamaq bir növ mənasız olur. Amma normal kadrları olan şirkətlərdə bu işi kifayət qədər yaxşı həyata keçirirlər və faydasını da görürlər. Əla, təşəkkür edirəm. Əlavəniz var? Fərid Bəlizadə yazıb, uğurlar sizə. Strateji planlaşdırmada auditin rolu barədə məlumat verərdiniz, zəhmət olun. Mən sizə deyim ki, auditin doğal funksiyasında qabaqcadan planlaşdırılmış nəyinsə auditi nəzərdə tutulmuş. Adətən iş icra olunandan sonra audit bunun nə dərəcədə normal, düzgün icra olunduğunu müəyyən edir. Amma sahibkənin istəyinə təbii ki, strateji planlaşdırma və planlar varsa, ona audit baxışı vacibdir. Vacibdir və bu effektiv olması da başa düşüləndir. Çünki strateji planlaşdırma baxımından adətən bu planlaşdırmada təhsilçilər özləri iştirak edir. Onların hansısa bir yol xəritəsi var ki, bizim atacağımız strateji filan addımlar olacaq. O addımların indidən hansı risklər yaradacağı barədə audit rəy verə bilər təbii ki. Bu baxımdan deyə bilərik ki, bu sahibkənin istəyi əsasında adətən həyata keçirilir. Planlaşdırmanın özünün strateji olması audit rəyinin əhəmiyyətini də bu işdə daha çox artırır. Çünki, məsələn, hansısa bir yol xəritəsində auditin rəyi daha belə deyək, neqativdirsə, fikir bildirirsə, bu gələcəkdə böyük risklər yarada bilər, biznesdə uğursuzluğa səbəb ola bilər və yol xəritəsinin sonunda uğurlu nəticələr əldə olunarsa, təbii ki, onda daxilat strukturuna ciddi zərbə vurulmuş olur, yəni işini effektiv təşkil eləməmiş olur. Eyni şeyi də əksinə nəzər tutmaq olar ki, onlar rəy verə bilər ki, planlaşdırma yaxşı həyata keçirilib və effektiv olacaq, amma nəticə etibarilə sahibkar biznes böyük itkilərə gedirsə, bu halda da burada auditin, belə deyək, məsuliyyəti qabarıq şəkildə önə çıxır. Ona görə Fərid bəyin sualına cavab olaraq, yekun olaraq bildirmək istəyirəm ki, strateji planlaşdırma da audit rəyi önəmlidir. Yaxşı olar ki, sahibkarın hansısa bir
yol xəritəsi cızmazdan və o yola çıxmazdan əvvəl auditlə bu prosesi belə deyək də müzakirə etsinlər. Adətən etmirlər, bunun da səbəbi odur ki, auditorlara satış yönümlü adam kimi baxmırlar və düşünürlər ki, auditor ancaq problem axtarmaqla məşğuldur. Onlar da haradasa başa düşmək olar, çünki audit maliyyə istiqamətli olduğu üçün daim risklər görməyə, risklər axtarmağa meyilli adamdır. Çox vaxt deyir ki, riskə getməyə bu işi görməyək. Ona görə də sahibkar öz satış komandası, marketing komandası və maliyyə komandası ilə məsləhətlər nəticəsində əldə elədiyi fikirləri eyni zamanda auditlə də müzakirə eləməlidir və sonda qərar verməlidir. Əla, təşəkkür edirəm. Əmələniz var? Əslində, bu strategiya adətən bu daha yuxarı qurumlar tərəfindən həyata keçirildiyinə görə və audit də həmin qurumlara tabe olduğuna görə həmin sahənin audit tərəfindən audit olunmağı uyğun gəlmir, belə deyək də. Müstəqillik orada pozulur. Ona görə ümumiyyətlə müşahidə şurası tərəfindən, səhmdarlar tərəfindən kimə tabeysə audit, onlar tərəfindən əgər strategiya qurulursa, burada auditor ancaq consulting funksiyasına rəy keçirə bilər, qabaqcadan fikir bildirə bilər. Yəni ancaq bunu həyata keçirmək məqsədi uyğundur ki, qabaqcadan öz fikrini bildirir ki, məsəl üçün, bizim strategiyamız budursa, bu fəaliyyət, belə deyək də, bu strategiya ilə iş həyata keçirən zaman bizim qarşımıza bu risklər çıxa bilər. Amma onun, belə deyək də, detallı auditini həyata keçirmək ümumiyyətlə tam olaraq mümkün olmur. Həm də strategiyada ümumiyyətlə, belə deyək də, detallı konkret rəqəmlər və s. olmadığına görə onu audit eləmək deməyə qədər çətindir. Bu strategiya belə deyək də yazılır, 5 ildən sonra orada gəl konkret bir hədəflər qoyulubsa, bizə desələr ki, bu strategiya görə fəaliyyət həyata keçirilibdimi, onu yoxlayın. Yəni, orada da ümumi belə deyək də bazarda bunun payı, tutaq ki, şəbəkə hansı ərazilərdə olmalıdır və s. ilə bağlı. Ən yaxşı halda həmin qeydlər olacaqdır. Tutaq ki, biz Avropa bazarına girməliyik və yaxud da ki, Türkiyədə fəaliyyətimizi başlamalıyıq. Yəni, bunu da artıq audit edib müşahidə şurasına, səhmdarlara bildirmək biraz əslində gülünc bir fəziyyət yaradır. Onsuz da ondan məlumatda olurlar. Ona görə də strategiyanın consultingi mən düşünürəm ki, mümkündür. Qabaqçadan, yəni strategiya hazırlanan zaman. Amma auditi o qədər effektivli deyil. Həm də müşahidə şurasının tabi olduğumuz qurumu yoxlamış olduğumuza görə o tam olaraq qeyri-obyektiv bir fikir də formalaşa bilər orada. Əla, təşəkkür edirəm. Əmir Aslan F. Əliyev yazıb, Müslüm müəllimə salamlar qeyd edib. Bəxram Novruzov yazıb, qonaqları salamlayıram. Daxili acil zamanı nə kimi problemlər, maneələr, konfliktlər olur və həll yolları nədir? Şəxsi təcrübənizdən nümunələr verin, zəhmət olmasa. Belə bir fikir var ki, hər kəs daxili auditorda qorxmalıdır və yaxud daxili auditoru belə deyək, heç kəs sevməz, bu tipli fikirlər var. Ümumiyyətlə, düz işləyən işçi, düzgün təşkil olmuş iş prosesi, prosesdə iştirak edən şəxslər auditordan niyə qorxsunlar ki? Əgər işlərin gedişatı, işlərin təşkili normal təşkil olunursa, burada nə problem ola bilər? Təbii ki, işləri düzgün təşkil eləməyən şəxslər auditi xoşlamırlar və audit prosesində maneələr törətməyə həmişə çalışırlar. Konflikt mütləq olur, qaçılmazdır. Məsələn, elə auditi müəyyən elədiyi elə məsələlər var ki, onlar iki başda olur. Yəni, özü müdafiə olunan tərəfin də dediyi fikirlər, belə deyək, cavab kimi qəbul oluna bilər, auditin də müəyyən elədiyi nöqsan tapıntı kimi müəyyən oluna bilər. Məsələn, elementar sizə deyim ki, bir il qabağın auditini aparırsınız, deyirsiniz ki, filan malı baha qiymət almışsınız. Deyir ki, o vaxt belə idi qiymətlər. Bu bir cavabdır. Biz bugün həmin qiymətin, belə deyək, baha olduğunu bugün müəyyən edirik, sorğularla müəyyən edirik. Amma onların cavabı odur ki, o vaxt qiymətlər belə idi.
siz keçmişə bir səfər eləyə bilmirsiniz deyə əslində elə idimi onu araşdırmaqla mürəkkəbdir. Yəni bizim iş prosesində qarşılaşdığımız çətinliklərdir. Konfliktlər dediyim kimi mütləq var. Onlar auditin rəylərinin qərəzli olduğunu sübut eləməyə çalışırlar. Belə deyək də, onların iş prosesinə pis təsir elədiyini çatdırmağa çalışırlar. Amma auditin özündən də çox yaxşılıdır. Yəni, şəxsiyyət olaraq, insan olaraq bəzi auditorlar, praktikantlar deyə bilər ki, biznesə fayda vermək əvəzinə daha çox oğru tutmaq, kimisə ilişdirmək məqsədi ilə yanaşırlar. Buna görə də qarşı tərəflərin çox vaxt bu hallarda iradları haqlı olur. Yəni, auditor şirkətin, biznesin inkişafına dəstək verən, yardımcı olan, birinci yardımcı olan şəxsdir. Sonra nöqsanları aradan qaldıran, sonra uğurları tapan şəxsdir. Yəni, birinci uğur axtaran kimi, adam kimi yanaşmaq heç düzgün deyil. Daha çox biznesə fayda verməyə çalışmalıdır, daha çox tövsiyələr verməyə çalışmalıdır, uğura axtarmamağa çalışmalıdır. Amma bunlar olmadığında təbii ki, konfliktlər olur, mübahisələr olur. Mən sizə deyərdim ki, daha bəzən auditin həyatı üçün müəyyən risklər yaranır. Çünki orada böyük kənarlaşmalar olanda bunu müəyyən eləyən auditoru hansısa yollara dəvət edirlər ki, bu fikri belə deyə də istimailəşdirməsin, açıqlamasın. Riskli sahədir, xüsusən böyük kənarlaşmalarda risklidir. Kontakta girməyə çalışırlar ki, hansısa yolla belə deyək də baş verir. Hədə qorxu da var, çinikləndirmə də var. Bunlar hamısı mümkündür biznesdə. Ona görə heç kəs bu məsələlərini sığortalamayıb, amma audit özünü sığortalamaq üçün tapıntılarını belə deyək də şübhələri yarananda artıq bunu belə deyək də digər strukturlara ötürməlidir. Adını qoymalıdır şübhə, sonra sübut olunduqda olur audit tapıntısı. Sübut olunmadığında təbii ki, hesabata düşünür. Özünü sığortalamaq üçün. Praktikadan deyə bilərim ki, bu tip problemlər çox rast gəlir. Təşəkkür edirəm. Ümumiyyətlə, auditorların ən böyük problemi birinci növbədə onların müstəqilliyini təmin olunmasıdır. Yəni, şirkətdə bu yoxlanan sahələri, işləri icra edən şəxsləri biz yox, auditor yoxluyursa, deməli, ondan daha yuxarı bir quruma tanınmalı daxil auditor. Əgər daxil auditor o işləri icra eləyən, o qərarları verən şəxsə tabi olursa, onda artıq auditor işi həqiqətən çətin olur. Bir çox şirkətlərdə audit departamenti yaradırlar, tabi edirlər, misal üçün, vice prezidentə və yaxud da ki, maliyyə direktorinə ya hər hansı bir şəxsə. Bu artıq audit kimi fəaliyyəti onların nə qədər obyektiv işləməyi çox böyük şübhəlidir. Niyə görə? Çünki öz direktoru nəyəsə desə ki, qeyd eləməyəcək və yaxud da ki, qeyd eləsə belə hesabat təqdim olunacaq həmin şəxsə və həmin şəxs sonra həmin hesabatı daha yuxarı quruma təqdim eləmədi. O təqdim edən zaman həmin qeydi oradan silə bilər. Yəni, ona görə auditin işini çətinləşdirən ən böyük məsələ sadəcə olaraq onların müstəqilliyinin təmin olunması məsələsidir. Ondan başqa da işlərin həyata keçirilməsi zamanı ortaya çıxan ən ciddi problemlər onlar olur ki, şirkətdə daxili qaydalar, prosedurlar bəzən olur. Qaydalar, prosedurlar olmadı ona görə. Hansısa açıq-aşkar, belə deyək də, bir qaydanın pozulması. Yəni, hər kəs bilir ki, misal üçün deyək, yaşlı işıqda yolu keçmək lazımdır. Qırmızıda dayanmaq lazımdır. Qırmızıda keçən adamı tapırsan, deyirsən ki, qırmızıda niyə keçmirsən? Deyir, heç bir qaydada deyir, yazılmayıb ki, mən qırmızıda keçə bilmərəm. Və o şirkənin həqiqətində baxırsan, daxil qaydalarını açırsan, departamentlərin əsasnamələrini və s. və daxil axtarsan, heç yerdə yoxdur. Heç yerdə qeydiyyatı olmayan bir halı kiməsə sən səhv eləmirsən demək artıq, belə deyək də, yanlışdır, yox, sadəcə olaraq deyirsən, ancaq həmin adam onu boynundan atır. Deyir, mənə deyərdiniz, mən deyiləməzdim. Əks argument gətirə bilir. Əks argument gətirir ki, mənim xəbərim yox idi.
Mən nə bilim bu şirkət demirdi. Mən əvvəlcə başqa yerdə işləyəndə orada belə deyildi. Yəni bu daxili qaydaların olmaması, prosedurların olmaması həqiqətən də daxili auditorun fəaliyyətini çox çətinləşdirir. Yəni bu zaman artıq daxili auditor normal auditor kimi yox, başlayır şirkətdə qaydaların formalaşdırılmasında, onların qurulmasında, inkişaf elətdirilməsində bağlı menecmentə kömək edilməyə. Onun özü də sonradan əslində başqa bir problemlərə gətirib çıxardı. Sonra da deyirlər ki, daxili auditor, sən özün demişdin qayda belə olsun, biz də elə işləmişik. İndi bu da gətirib hər hansı bir qeyri-effektiv bir prosesə gətirib çıxardırsa, bu sənin günahındır. Yəni, belə problemlər əsasən bu formatda olur. Digərdə, yəni, xırda problemlər yenə də olur. Onların məncə, belə deyək, tam detallı danışdıq, səhərə kədər gələn Hüsam müəllimimiz burada oturaq. Əla, təşəkkür edirəm hər birinizə. Bugün canlı yayın dəvətinizi qəbul edib gəlmişsiniz. Mənim suallarım bitdi. Baxıram, kommentlər də yoxdur artıq. Təşəkkür edirəm maraqlı canlı yayıma görə. Həqiqətən bütün şirkətlərə lazımlı olan bir mövzudur. Hamı audit bilir, amma tam olaraq nə olduğunu bilmirlər. Təşəkkür edirəm bugün ətraflı izah verdiyinizə görə. Siz də çox sağ olun ki, belə şərait yaradırsınız. Biz də fikirlərimizi paylaşa bilirik. Təşəkkür edirəm.